sesini duyansa ben ki geldi yüreğim. Her defa senin şekerini bir bardak gölende lafımı tuttum kimse dilende dedire aşma belki geldi yüreğim. Her defa senin şekerini bir bardak gölende Ədalət bəydən də canlı ifalar. Hamı canlı oxudu. Bir az sonra indi öz eksklüziv manlarımızı təqdim edərsiniz. İnşallah. Rüfət qaldı təkcə bir dənə. Oxuyarıq da bizdə. Rüfət də inşallah. Amma bayaq ədalət baxdı. Mən də baxdım, amma bilmədik. O məşhur kim idi? Tanınan insandı deyirsiniz ki. İki dünyaya övladı gəlib. Biri qız, biri oğlan. Rüfət kim ola bilər? İncimədən oxudu. Bizim Mirşan kim olar? Kimi 8 olur? Hə. Allah 8 ildən sonra. 8. Əzalət oxşuri deyirlər. Allah. O bizim mikrofona. Allah saxlasın. Mən oxşayan uca oxşuyub. Amma kim olub, kim bizə? Şəhərində göstərin. Nə qədər var inşallah. Bəli, bəli. Hələ yox yoxsa? Bir az sonra səhnəci olacaq. Rüfətlə Səidə xanımın sən məşhur tamaşadan. Hansı tamaşadır uşaqlar deyin. Kazım, bay istəmir sən. Ananız oynayıb. Yaşıl eynəkli adam. Yaşıl eynəkli adam. Ananız oynayıb, sizin də dayınız oynayıb orada. İndi bacara biləcəksiniz, bilmirəm onu, yoxsa? Sözün zıvalı bilmirdi bura gələndə, yəni eksprontum olan. Bu mənim üçün, yəni ki, bu artıq anam oynayıb deyə... Dillər əzbəridir, yəni birisi... Dillər əzbəridir, hə. Problem olmayacaq, amma... Mənə heç problem yoxdur. Mən də çalışacağım, mənə gəlməyəcəklər uşaqlar, yoxsa necə? Aha, bir az sonra mən sponsor olaraq da məlumata keçid edeyim. Sonradan həmin o məşhurun övladlarını göstərdik. Həmin məşhurun özünü də göstərərik, görək kimdir və səhnəci olacaq. Alqışlayaq Mir Kamili, gözəl bir ifa, Zəfər nəğməsi adlı ifa. Biz də 5-də 5-də səslənəcək, biz də alqış eləyək. Belədir bizim evdə böyüklərə hürmətimiz, bəzədir ömrümüzü kiçiklərə diqqətimiz. Nə qədər var ki, hələ canda bizim taqətimiz, daşacaq sərvətimiz, yüksələcək dövlətimiz. Mən sələsəm, mənə söyləyəlim, yenə illər ötür, aylar keçsə yenə gül açar, gül saçar, oqlanar qəlbimiz. Tapmada bir-birimizi yetər zəngimiz. Gəm olaq kəndimiz, qoy zəfər nəğməsini səslərin ey çəkimiz. Səmada yerdə suda balam vardı böyük heyyətimiz, azalan yolu düzə qatmaqa var kərbətimiz. Uca boy enli küləy böylə bizim qamətimiz, böyüktür qüvvətimiz, külfətimiz, millətimiz. Mən sənə sənsən mənə söyləyəlim, yenə illər ötür, aylar keçsə yerə gül açar, gül saçar, oqlanar qəlbimiz. Tapmağa bir-birimizi yetər zəngimiz. Toplanaq bir yerə cəm olaq kəndimiz. Duy zəfər nəğməsini səslərin ey cəngimiz. Müzik
bizim evde büyüklere hürmetimiz. Bezedir ömrümüzü kiçilere dikkatimiz. Ne kadar var ki hele canda bizim taqatimiz. Naşacak servetimiz, yükselecek dövletimiz. Mən sələsən, mənə söyleyelim. Yenə iller ötür, ayılar geçse yenə. Gül açar, gül saçar, oklanar kalbimiz. Tapmağa birbirimizi yeter zengimiz. Toplanan bir yedəcəm olam kendimiz. Bu sefer nəğməsini səslənləy cəngimiz. Gördün gelip
sen gel babamı gösterin. Sarı köyde sarı sen gel babamı gösterin. Sarı köyde sarı sen gel babamı gösterin. Sarı köyde sarı sen gel babamı gösterin. Hələ biz o məşhur insanın səhvini göstərək. Kimin iki gül balası dünyaya gəlib 8 ildən sonra. Ay maşallah. Aşıq Mübariz. Aşıq Mübariz. İki dənə evladı dünyaya gəldi. Bir qızı, bir oğlu oldu. Çox gözəl. Bir Vasif Məhrəmli də qızının ad günüdür. Buradan çıxıb Vasif Məhrəmli ilə gedirik. Ədalətin adından. Gözəl Akşin qardaşımın adından, öz adımdan Afşan balamızı təbrik edirəm və Nizamin də, Rəsulu da, ata bala ikisinin ad gündür. Onlar da ürəkdən təbrik edirəm. Bugün boş günlərdir. Əyləş, qardaş, canlı vermişik efirə, canlı ifalar. Ürəkdən təbrik edirəm, çoxdan gözləyirdi bu anı. Sağ olun, edin. Aşıq mübarizi. Mübariz bizim qardaşımızdır, böyük-böyük salamlar. Adlar nədir, şolar? Səbinə Səbuhi, təbrik edirik, təbrik edirik. Çox şad olduq. Gəlin axtiyorlarımız, görək nə yaranacaqsınız, necə, görək sizin bu sənəciyiniz. Mən səndə xatir çox istəyirəm, amma bilirsən ki, Nəzakət xanımın xüsus olaraq xatir çox istəyirəm. Neçələr biz ailəvi dostluq və onun sözündən mən kəsəlmədim. Və ekskluziv olaraq burada eləyək bunu, yəni mən gələndə bilmişəm bunu.